Salam, hörmətli izləyicilər. Təhsil gündəliyi hər həftə olduğu kimi təhsil yenilikləri ilə qarşınızdadır. Sentyabrın 28-də Təhsil Naziri Ceyhun Bayramov Gəncədə vətəndaşları qəbul edib. Qəbulda Gəncə və ətraf bölgələrin sakinləri iştirak ediblər. Keçirilən qəbulda Göygöl, Samux, Daşkəsən, Göranboy rayonlarında və Naftalan, Gəncə şəhərlərində müvəqqəti məskunlaşmış məcburi köçkünlərdə iştirak ediblər. Nazir qəbula yazılmış vətəndaşların müraciət, şikayət və təkliflərini diqqətlə dinləyərək onların aradan qaldırılması, hər bir müraciətin operativ şəkildə araşdırılması, qaldırılan məsələlərin qanunvericiliyə uyğun həlli istiqamətində Nazirliyin müvafiq aidiyyəti qurumlarının rəhbərlərinə konkret tapşırıqlar verib. Qəbulda vətəndaşlar əsasən müəllimlərin işə qəbulu və yer dəyişməsi, dərs saatlarının artırılması, tələbələrin ali və orta ixtisas təhsili müəssisələrinə köçürülməsi, diplomların verilməsi və digər məsələlərlə əlaqədar müraciət ediblər. Qəbuldan öncə Təhsil Naziri Gəncədə rəqəmsal bacarıqlar pilot layihəsi çərçivəsində 5-6-cı siniflərdə keçirilən dərslərlə tanış olub. Layihənin rəhbəri Fəxri Qurbanov Təhsil Nazirinə yeni tədris ilinə hazırlıq çərçivəsində Gəncə şəhərindəki 6 məktəbdə bu istiqamətdə görülmüş işlərdən danışıb. Təhsil Naziri Ceyhun Bayramov layihənin həyata keçirilməsində məqsədin şagirdlərdə alqoritmik düşüncə və məntiqin, layihə bacarıqlarının inkişafı və proqramlaşdırmanın əsaslarının öyrədilməsi olduğunu qeyd edib. Layihə təhsil alanlara yeni texnologiya və rəqəmsal bacarıqları təcrübədə öyrənməyə, proqramlaşdırmanın sirlərinə bələd olmağa imkan yaradır. Ceyhun Bayramov daha sonra layihənin tətbiq edildiyi siniflərdə olub, dərs prosesinin gedişini izləyib, müəllim və şagirdlərlə söhbət edib. Qeyd edək ki, 2017-2018-ci tədris ilində layihə Bakı şəhərində 45 məktəb üzrə 6500 şagirdə əhatə edib. Cari tədris ilində isə Bakı və Gəncə şəhəri üzrə 71 məktəb və 26000 şagird bu layihəyə cəlb olunub. Gəncə şəhərində 76 sinif üzrə 2200 şagirdə 24 informatika müəllimi tərəfindən yeni məzmun üzrə dərs keçirilir. Sözü gedən müəllimlər təhsil işçilərinin Peşəkar İnkişafı İnstitutunun nəzdində təşkil edilən ixtisas artırma təlimlərinə cəlb olunublar. Rəqəmsal sistemin uğurlu tətbiqi üçün məktəblərdə 21 yeni kompüter otağı istifadəyə verilib. Həmin otaqlar 300 ədəd notebook, proyektor, elektron lövhə və yüksək sürətli internet bağlantısı ilə təmin olunub. Azərbaycanda ali təhsilin gücləndirilməsinə dəstək Twinning layihəsinin təqdimatı keçirilib. Son dövrdə yüksək ixtisaslı kadr hazırlığında yeni yanaşma və metodologiyaların tətbiqi, universitetlərdə keyfiyyətin təminatı mərkəzlərinin qurulması, ali təhsil müəssisələrində elmi fəaliyyət nəticələrinin səmərəliyinin artırılması və digər istiqamətlərdə ciddi uğurlar əldə olunub. Bu sözləri Təhsil Naziri Ceyhun Bayramov sentyabrın 25-də Təhsil Nazirliyinin təşkilatçılığı ilə keçirilən Azərbaycanda ali təhsilin gücləndirilməsinə dəstək Twinning layihəsinin təqdimatında deyib. Bu baxımdan ölkə başçısı Cənab İlham Əliyev tərəfindən 2013-cü ildə təsdiq olunmuş Azərbaycan Respublikasında təhsil inkişafı üzrə dövlət strategiyası yüksək səriştəli təhsil verənlərə və müasir texnologiyalara əsaslanan infrastruktura malik, keyfiyyət səviyyəsinə görə dünyada öncül mövqe tutan təhsil sistemi formalaşdırılması məqsədini daşıyır. Tədbirdə bir sıra Avropa ölkələrinin Azərbaycandakı səfirləri, ali təhsil müəssisələrinin rəhbərləri, layihəyə cəlb olunmuş ekspertlər iştirak edib. Konfransın məqsədi ali təhsil müəssisələrini, digər maraqlı tərəfləri və geniş ictimaiyyəti növbəti 2 ildə Avropa İttifaqının maliyyə dəstəyi ilə həyata keçiriləcək layihənin məzmunu və əsas gözləntiləri barədə məlumatlandırmaqdır. Daha sonra çıxış edənlər bu əməkdaşlıqdan məmnun olduqlarını bildirib, layihənin ali təhsilə verəcəyi töhfələrdən danışıblar. Proqram çərçivəsində reallaşdırılan və icrasına cari ilin aprel ayında başlanılan bu layihə Təhsil Nazirliyi, Fransa, Litva və Latviyanın təmsil olunduğu konsorsium tərəfindən həyata keçirilir və 2015-2017-ci illərdə icra edilən birinci Twinning layihəsinin davamı olaraq aparılır. 2 il ərzində icra ediləcək layihənin əsas məqsədi Azərbaycanın ali təhsil sistemini kompetensiyalara, təlim nəticələrinə və tələbə yönümlü yanaşmaya uyğunlaşdırmaqdan ibarətdir. Konfrans tədbir iştirakçılarının müzakirələri ilə davam etdirilib. Təhsil, Gənclər və İdman Nazirlikləri, Milli Olimpiya Komitəsi, Azərbaycan Məktəb İdmanları Federasiyasının iştirakı ilə məktəblər arasında idman növləri üzrə Respublika Çempionatının keçirilməsi haqqında birgə əmr imzalanıb. Bu əmrlə çempionatın əsasnaməsi və proqramı təsdiq edilib.
Təhsil Nazirliyinin tabeliyində fəaliyyət göstərən bütün rayon və şəhər ümumtəhsil müəssisələrinin şagirdləri arasında çempionat keçiriləcək. Bununla bağlı sentyabrın 26-sında Milli Olimpiya Komitəsində Təhsil, Gənclər və İdman Nazirlikləri, Milli Olimpiya Komitəsi Azərbaycan Məktəb İdmanları Federasiyasının iştirakı ilə məktəblər arasında idman növləri üzrə Respublika çempionatının keçirilməsi haqqında birgə əmr imzalanıb. Əmrdə çempionatın əsasnaməsi və proqramı təsdiq edib. Birgə əmri Təhsil Naziri Ceyhun Bayramov, Gənclər və İdman Naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsi Vice-prezidenti Çingiz Hüseynzadə, Azərbaycan Məktəb İdmanları Federasiyasının prezidenti Sevinç Hüseynova imzalayıb. Təhsil Naziri Ceyhun Bayramov məktəb idmanı sayəsində sözü gedən yarışların nəticələrinin məktəblərin reytinginin qiymətləndirilməsi zamanı nəzərə alınacağını bildirib. Peşəkar idmanın inkişaf etdirilməsi, idmanın kütləviliyinin təmin edilməsi, beynəlxalq səviyyədə ölkənin tanınması istiqamətində yüksək nailiyyətlərin əldə edilməsi bir hədəfdirsə, bunun təbii ki, başqa çox vacib istiqaməti və hədəfi ondan ibarətdir ki, bütün vətəndaşlara, xüsusi olaraq uşaqlara və gənclərə bu şəraitin yaradılması, sağlam həyat tərzinin təbliğ edilməsi, insanların sağlamlığının təmin edilməsi, onların mənəvi iradi baxımından daha möhkəmləndirməsi istiqamətində olduqca vacib bir istiqamətdir. Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə ölkəmizdə idmanın inkişafında məktəb idmanının əhəmiyyətini qeyd edərək, əməkdaşlığın şagirdləri arasında Olimpiya hərəkətinin təşviq edilməsində xüsusi rol oynayacağını vurğulayıb. Gənclər və İdman Naziri Azad Rəhimov idmançıların məktəb yaşlarından formalaşmağa başladığını, belə yarışların istedadlı idmançıların seçilməsinə müsbət təsir göstərəcəyini bildirib. Böyük idman həqiqətən də məktəbdən başlayır. Və Olimpiya dünya çempionları institutdan yox, 20 yaş çatandan sonra yox, məhz 12-13 yaşdan idmanla məşğul olan insanlardır. Azərbaycan Məktəb İdmanları Federasiyasının prezidenti Sevinç Hüseynova yeni yaranmış federasiya tərəfindən həyata keçirilən layihələrdən danışıb. Qeyd edək ki, məktəblər arasında Respublika çempionatının keçirilməsində məqsəd ümumtəhsil məktəblərində təhsil alan şagirdlərin sağlam həyat tərzinə istiqamətləndirilməsi, onların asudə vaxtının səmərəli təşkili idmana olan marağının artırılmasıdır. Yarışlar şahmat, atletika, voleybol, basketbol idman növləri üzrə keçiriləcək. Şahmat və atletika idman növləri üzrə keçirilən yarışlar ölkə daxili xarakter daşıyır. Voleybol və basketbol idman növləri üzrə keçirilən yarışlar isə məktəblərarası beynəlxalq yarışlara seçim mərhələsidir. Yeni tədris ili üçün məktəblərə müddətli müqavilə ilə müəllimlərin işə qəbulunun 3-cü turu üzrə nəticələr açıqlanıb. Bu barədə məlumat namizədlərin şəxsi səhifələrinə göndərilib. Müddətli müqavilə ilə müəllimlərin işə qəbulu üzrə elektron yerdəyişmə zamanı 1582 namizəd uğur qazanıb. Müddətli müqavilə ilə müəllimlərin işə qəbulu zamanı boş qalan yerlərə növbəti turun oktyabrda keçirilməsi nəzərdə tutulub. Noyabr ayında dövlət peşə təhsili müəssisələrində çalışan mühəndis-pedaqoji heyətin diaqnostik qiymətləndirilməsinin növbəti mərhələsi keçiriləcək. Bu mərhələdə əsasən regionlarda fəaliyyət göstərən və indiyə qədər diaqnostik qiymətləndirilməsi keçirilməyən peşə məktəblərinin ixtisas fən müəllimləri və istehsalat təlim ustaları iştirak edəcək. Qiymətləndirilmənin nəticələrindən asılı olaraq mühəndis-pedaqoji heyətin bilik və bacarıqlarının ixtisas artırma və yenidən hazırlanma təlimləri vasitəsilə əmək bazarının tələblərinə uyğunlaşdırılması nəzərdə tutulur. Qeyd edək ki, müxtəlif səbəblərə görə əvvəlki qiymətləndirilmədə iştirak edə bilməyənlər də diaqnostik qiymətləndirilmənin bu mərhələsinə cəlb olunacaq. Bu həftəlik bu qədər hörmətli izləyicilər, Təhsil Televiziyasını siz Təhsil Nazirliyinin rəsmi internet səhifəsindən, həmçinin sosial şəbəkələrdən də izləyə bilərsiniz. Sağ olun, salamat qalın.